Salamlar, Bakı Maşın Bazarı izleyicilerimiz. Bugün tarihlerimiz 31 Mart 2024 idi ve biz yine de Bakı Maşın Bazarındayız. Bugün hem ucuzlu maşınlara çekeceğiz, bahalı maşınlar. Ona göre hem ucuzlu maşın aktaranlar, hem bahalı maşın aktaranlar videonun sonuna kadar izleyip çektiğimiz avtomobillerden haberdar olabilirler. Hemçinin bizi tek YouTube'da değil, Facebook'ta da izleyin, TikTok'ta da izleyin, Instagram'da da izleyin. Biz her yerdeyiz ve 10 ildir sizlerle beraberiz, sizlerin avtomobil belediçiniz olarak. Bəli, değerli YouTube izleyicilerimiz, bugün çekeceğimiz ilk avtomobil çok maraqlı bir avtomobildi. Birinci dedik, bir geradi maşından başlayaq. Toyota Venza. Bəli, gördüğünüz kimi bu Venza, elə belə Venza deyil, hibriddir dostlar. Hibrid 2.5 benzin mühərriklə təchiz olunub. Avtomobil 2021-ci ildir. Yürüyüş 15 min kilometrdir. Kilometr. Amerika'dan gelip, cüzi bir zədənə gəlib arxa. Bir dənə bu hissədə belə bir nəsə bir İngilvari zədə olub, belə bir ağır zədəsi olmayıb. Demək olar ki, yeni bir avtomobildir. Salonuna baxırıq. Venza ümumiyyətlə dostlar adını eşidibsiniz, nə vaxtsa görübsünüzmü? Şərhlərdə yazın. İlk dəfə Venza görənlər. RAV4-ə də oxşayır, amma tam başqa bir formadadır. Crossover avtomobildir. Hibrid olmağa çok güzeldi. Yani tıxaclı şehir yollarında bizi artık yanacak xərclərindən azad eləyir. Salonuna baxırıq avtomobili. Yani demiyorlar ki yeni bir avtomobildir. Yeniden hiçbir şeyle seçilmir. Çünkü 15 min yürüyüş Toyota'lar için, milyonluk Toyota'lar için hiç nədir, sıfır sayılır. Bagajın avtomatik açılması var. Ama benim en çok sevdiğim yeni Çin avtomobillerinden bu dizaynı biz görürük. Ayağla da, hətta jestlə belə, ayaq jesti ilə belə açılır. Amma bizim ayağımızda açılmadı. Yəqin açar üzərimizdə deyil deyə. Siz. Aha. Başladı açılmağa. Orta ölçülü bir bagajı var. Bundan əlavə olaraq, ayaq jestindən əlavə olaraq burada düymə ilə də açıb bağlanması mövcuddur. Burada da görürsünüz qeyd olunur ki, həmin şəxs üzərində açar olmalıdır. Ayaq jesti ilə açılırsa burada etiketdə qeyd edilib. Həmin şəxs üzərində mütləq şəkildə avtomobilin açarı olmalıdır. Bax indi bu düyməyə basırıq. Siqnalını verir ki, çəkil kənara və başlayır bagaj bağlanmağa. Bir çox yeni avtomobillərdə biz bu arxa stop dizaynını görürük. Amma qeyd edim nömrə verilmir ha üzərində dostlar. Bu nömrə avtomobil sahibinin şəxsi nömrəsidir. Yəni bu nömrəni çıxaracaq başqa bir sadə nömrə ilə və yaxud öz nömrənizə taxdıra bilərsiniz, amma nömrə qətiyyən avtomobilin üzərində verilmir. Onu qeyd edim. Görüntü olaraq biraz belə deyim, orta ölçülü görsünüz, amma maşın yetərincə böyük bir maşındır. Baxın bir yanda dayanın. Mənim boyum 2 metrə yaxındır. Yəni yetərincə böyük bir avtomobildir. Yəni, o qədər də balaca deyil. Arxa oturacaqlara baxın. RAV4-dən böyükdür hətta. Aha. İkisinin ortası 4 çəkərdir də bu, düzdür mü? 4 çəkərdir. Avtomobil 4 çəkərdir. Bir də bu tərəfdən baxaq. Avtomobilin start qiyməti 33.500 dollara təklif olunur. Avtomobil Bakı şəhərində yerləşir. Bakıda baxa bilərsiniz. Bu avtomobilə çox sərfəli şərtlərlə leasingdə mövcuddur. Çox gözəl bir şərtlərlə aylıq çox üzərində gəlmədən sərfəli şərtlərlə leasingə də salmaq olar. Maraqlı olan şəxslər bizim 24 saat aktiv qaynar xəttimiz var. 055 834 34 05 nömrəsi ilə 24 saat əlaqə saxlaya bilərsiniz. Bəs siz necə bu yeni Toyota Venza-nı bəyəndinizmi? Şərhlərinizi yazın. Biz isə keçək növbət avtomobilə. Avtomobil biznesi eləyib ciddi formada qazanc əldə etmək istəyirsiniz. O zaman 10 ildir ki sizlərin etibarlı tərəfdaşı olan mən Elvin Hüseynov sizləri mənimlə bərabər avtomobil biznesinə dəvət edirəm. Hər il məhdud sayda bizim daimi izləyicilərimiz bilir. İnvestisiya qəbulu eləyirik. Bu ildə inşallah 3 il əvvəl müqavilə bağlayanlar vardı ki, onların müqaviləsi artıq bitdi. Onların yerinə yeni boş yerlərimiz var ki, onlara investisiya qəbulu elan olunur. Hər ay stabil olaraq əsas məbləğ olduğu kimi qalmaqla 10 min manat üçün aylıq sizə 400 AZN qazanc payı, kar payı verilir və 36 aylıq müddət sonunda siz vəsaitinizi geri çəkə bilər və yaxud yeni müqavilə bağlayıb
davam edə bilərsiniz. Bu artıq sizin öz seçiminizdir. Daha ətraflı məlumat üçün 055 834 3405 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Bir daha qeyd edirəm, 055 834 3405 mənim köməkçimdir. Köməkçimlə əlaqə saxlayıb daha ətraflı məlumatı əldə edə bilərsiniz. Bir arada onu da deyim ki, hər bir şey tam qanuni, tam rəsmi qaydada müqavilə ilə olur. Yəni tam qaydasında qrafik ilə hər bir şey necə varsa qanuni o qaydada da olur. 10 ildə sizlərin etibarlı tərəfdaşı olaraq sizi də aramızda görməkdən xoş olaraq. İndi isə davam edək çəkilişimizə. Kia, Optima və Ekonomiya. Bunlar ikisi bir arada olurmu? Olur. Nə vaxt olur? Bu Kia Optimamız dizel olanda. Bəli, külək də yaman əsir, amma bilmirəm, hayandan əsir. Bəli, Kia Optimamız, dostlar, dizeldir, Koreyadan gəlmədi. Kia K5 olaraq adı gedir. Kia K5 deyirlər bu modellərə. Ümumi olaraq maşının ilk öncə mən sizə xarici görüntüsünü göstərmək istəyirəm. Ümumi olaraq baxaq bir yerdən maşını. Avtomobilimiz ağ mirvari rəngdir. Bax, misal üçün, bu Discovery ağ rəngdir, düzdür, görürsünüz. Bu isə ağ mirvari rəngdir. Yəni, fərqi hiss eləmək üçün deyirəm ki, yəni adam var mirvari rəng bəyənir, adam var sırf ağ rəngi bəyənir. Yəni, bu ağ mirvari rəngdir, qardaş, neyini yək? Budur, kasıbın olanından, maşımız budur, panorama damlı üzərində, görürsünüz. Boydan boya panorama damı mövcuddur. Avtomobil dəri salondur, arxa oturacaqlarına baxaq. 2016-cı ilindir, şəxsi maşındır. Yəni, alverçi maşını deyil, şəxsi maşındır. Salonda baxırıq. Bir anlıq bu salonda özünüzü təsəvvür edəyin. Bir anlıq oturubsunuz, sükan arxasında baxırsınız belə irəli doğru. Çünki öz aramızdır. Maşında biz oturanda, maşın alanda ümumiyyətlə baxırıq, çöl görüntüsünə görə alırıq. Amma əsasən, yəni salonun ən çox gördüyümüz maşının salonu olur. Tutalım, biz maşını çöldən görmürük axı. İndi bir də sürücülər var ki, bəzi sürücülər o güzgülü obyektlər olur, binalar, qabağı şişəli. Oradan keçəndə bir anlıq boylanıb belə maşınla baxır güzgüdən ki, maşını nə fərq görsənir, ya da ora çatmamış kolunu falan da görsən çıxarır. Yəni maşını ümumi görmək üçün, amma öz aramızda ən çox maşını salonunu görür. Ona görə yəni, mən şəxsən maşını alanda yəni, salonun da dizaynına çox fikir verirəm. Salon əsas gözümə xoş gəlsin. Yəni çöldən də okey, gözəl olsun, amma yəni lap da belə yəni çox da şey eləmirəm. Yəni çöldən əsas salona fikir verirəm. Bu maşın isə həm çölü də gözəldir, salonu da gözəldir. Yəni Optimanın onsuz da reklama ehtiyacı olur. Şükür Allah, Optimanı tanıyan tanıyır, yetərincə müştəri bazası mövcuddur. Bu isə bir daha qeyd edirəm, 1.7 dizel mühərrikdir. Avtomobili sizlərə dostlar 28.500 manata təklif eləyirik. Bəli, doğru eşitdiniz, 28.500 manata. Üzərindəki yürüşü 114.000 kilometrdir. Bəli, 114.000 kilometr. İndi salonunu görürük avtomobilin. Səliqəli bir salonu var avtomobilin. Hər hansı bir avtomobilin salonunda cırıq, sökük, dəri aşınması və s. müşahidə olunmur. Ümumi olaraq salonun vəziyyəti yaxşıdır. Bu avtomobil üçün çox sərfəli hissəli ödənişlər də mövcuddur. Yəni, müəyyən qədər ilkin ödəniş eləyərək hissəsi ödənişlə də əldə edə bilərsiniz. Çünki ili yeni olduğu üçün çox sərfəli şərtlərin bunu biz sizə hissəli ödənişlə də verə bilərik. Bütün bu məlumatlarla bağlı bizim qaynar xəttimizlə əlaqə saxlaya bilərsiniz. 055 834 3405. Bir daha qeyd edirəm, 055 834 3405. Yəni 05. Amma 15 də yoxsa elə bizə düşəcəksiniz, amma 05 də. Yəni bir sözlə 834 3401 də bizdədir, 02 də bizdədir, 05 də bizdədir, 15 də bizdədir, 05 də. Bütün 834 də bizdədir. Nə yoxsa da bizə düşəcəksiniz, amma siz 834 3405-ə yığın. Həqiqətən də klassika kimi bir avtomobil, yəni heç vaxt dəbdən düşməyən bir dizaynı var. Təsəvvür edən ki, bax, bu gördüyünüz dizayn dünya üzərində keçirilən bir çox avtomobil müsabiqələrində birinci yer tutur və böyük nailiyyətlər əldə eləyib. Həqiqətən də möhtəşəm bir dizayndır. Maşın 2010-cu ilində, amma qətiyyən, bax, bu gördüyünüz möhtəşəmlik dəbdən düşmür. Bu maşın isə bugün çəkmə səbəbim, xüsusi bir səbəbim var. Gəl bir dənə salonuna bax, deyəcəm indi o səbəbi, səbirli olun. Maşının yürüşü o qədər aşağıdır ki, salonu çiçək kimidir. Görürsünüz,
ilk günkü kimi, elə bu dəqiqə avto salonda, yəni 01 maşına baxsın, o dərəcədə salonu tərtəmizdir. Və panoramik damı var maşının. Amma ən əsas məsələ bilirsiniz nədir? Bir də icazə ver, əyləşim bu möhtəşəm salonda. Bir də əyləşim burada. Əsas səbəb, dostlar, odur ki, bu avtomobil o gördüyünüz şəhərdə 2.7 dizellərdən deyil, qətiyyən. Və yaxud o Kürdəxanada əmi var ya, götürür Discovery-lərə CDI 4 göz motoru qoyur. Əmi, nə edirsən, niyə indirsən bu maşını? Bu maşının üzərində elə bir motor var ki, 4 motor, sadə motor, benzin. Bunun ən gözəl motoru. Əgər 4 motor Discovery sürməyibsənsə, demək ki, indiyəkim Discovery sürmüşəm, tam səmimi deyirəm. Yəni, bu maşının mənim siyahım var da, favorit avtomobillər. O siyahıda olan avtomobillərdən biri, 4 motoru, ha, yəni 2.7-si falan filan olaraq başını bırak kessin. Konkret sürəsi maşın budur. Özü də super qiymətə deyirlər dostlar. Bunların qiyməti od qiymətindədir, bilirsiniz, çünki tapılmır. Özü də bu rəngi, vaxşı tapılmır. Üstə gəl, maşın sahibi deyir ki, maşın zavod boyası ilə, yəni bez kraskadır. Bu maşını sizlərə cəmisi 22 min dollara təklif edirik, 22 min dollar. Barter mövcuddur, kredit mövcuddur, leasing mövcuddur, yəni ürəyiniz nə istəsə, razılaşmaq olar. Bəyəndinizsə, əlaqə saxlaya bilərsiniz, indi nömrələri deyəcəm, indi ümumi olaraq maşını sizə göstərək hər tərəfli. Baxın, bagajında hətta, bax, isti çay da var. Yəni maşın özü çay belə hazır deyir. Baxın, ümumi maşına həqiqətən də hər səhər durub, yəni qapının önündə görmək istəyəcəyimiz maşınlardan biridir ki, hər səhər şəxsən mən istəyirəm ki, bax, az belə sürsəm, qapının önündə bu belə bir Discovery görürüm. Bir dənə bu salonuna bax və sonra görmək deyib, keçirir növbəti maşını. Yəni, heyranlığımı gizlədən bilən də. Baxın, dostlar, əlaqə nömrəsi deyirəm, yazın 055. 834-34-05 bir daha gedirəm 055-834-34-05 zənglərinizi gözləyirəm. Bu Santafe-nin yanında valla əbəs yerə dayanmamışam. Hər çəkilişdə gedirəm Santafe-yə, Salonta çəkirəm. Yazırsınız ki, ay Elvin bəbə, bunun 7 yerliyi yoxdur. Ay qardaş, istəyirsən 7 yeri problem deyildir. Alaq, tapmışam. Üstə gəldirsiniz ki, panoramik damı yoxdur. Bu da sizə dam panorama. Açın, ulduzları seyrəyə-eləyə gedin. O meşənin içində gələndə ağacların belə yarpaqları görsənir. Ama belə sürə-sürə ləzzət alalı gedin. Santafemiz gəlib hardan? Keçmiş Əlbayramlıdan. Yəni Şirvan şəhərindən gəlib Bakı Maşın Bazarına. 2013-cü ilindir. 2 dizel motordur. Yəni bunlar da SEP motor olur. Rimon motor olmur. Avtomobil öz sinifinin, öz ilinin full versiyalarından bir. Maşında açarsız daxil olmaq. K, let's go sistemi. Salona baxırıq, dəri salon, ön oturacaqların isidilməsi, soyudulması, yəni ventilyasiyası, böyük monitoru, klimat kontrolu, park radarı, elektron ruçnoyu və bir çox funksiyalar mövcuddur. Həmçinin arxa oturacaqlarda da, dostlar, isidici var, isidici mövcuddur. Ümumi olaraq salonu səliqəlidir. Üzərində təbii ki, panorama damdır. Bayaq qeyd elədim, təkrar qeyd eləməyə ehtiyac varmı? Qoy təkrar bir dənə deyim, çünki bəzi izləyicilər var, videonu belə ötürə-ötürə baxır. Arxa bagajına baxırıq, heç vaxt oturmadığımız həmin o 7-ci yeri. Həmişə 7 yer istəyirlər, amma yəni burada uşaq yerləşə bilərdi, bu yekə adam. Mən bir dəfə oturdum. Kim idi? İki məhsiz idiniz yanında, şalvar cırlandı yoxsa? Hə, avtoservisin şeyində. Ortası cart cırıldı. Niyə? Çünki ora girib çıxmaq olmur. Mən boyda, cəngavar boyda oğlan bura nətər girib çıxsın. Hə, ancaq uşaqlar üçün. Geniş, indiki ailələrdə də öz aramızda bir uşaq olur, iki uşaq olur. Bu 7 yerlik maşın o ailədə 5, 6, 7, o sovet dövründə olardı 10 dənə uşaq. Hə, bu o ailələr üçün idealdır. Amma indi, nə bilim, kişilər biraz zəif də, nə bilim, çeyləmirlər. Nəsli artırmaq istəmirlər. Qardaş, artırın. Bax, 7 yerlik Santafe-də tapacağım. Polnu, 5 dənə uşaq üçün əlad, ideal. Doldurursunuz uşaqları, külfəti, ya Allah rayında istirahətə. Nəysə dostlar, maşın 34 min manata təklif olunur. 34 min manata. Real alıcıya maşın yanında indirim olacaq. Real alıcıya. Bundan əlavə pulunuz çatmasa,
hissəsə bölürük, götürük qılıncı, tak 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 bölürük. Hissəsə ödəyirsiniz bala bala yavaş yavaş, heç gözünüzə də görsənmir. İnan ki adama alan bir şey qalır. Alırsan, yavaş yavaş ödəyirsən 2 il, 3 il görsən ki, hə, maşın sənindir artıq, gedib adla keçirirsən. Belə dostlar, maraqlayan şəxslər bizim belə əlaqə sağlaya bilərlər. Qalanlar oradan baxıb qaş gözü. 055, 834. 055 834 34 05 olsun nömrəmizi bütün Azərbaycan əzbərə bilir. 24 saat aktivdir. Buyurun, əlaqə saxlayın, zənginizi gözləyirəm. Bəli, qarşınızda servis Volkswagen Passat. Passat deyəndə yadınıza nə düşür? Şəhərlərdə qeyd edilən, çünki fikirləriniz maraqlıdır ki, bax, Azərbaycan aldısının gözündə Passat necə bir maşındır? Nə vaxtsa Passatınız olub bu? Nə vaxtsa Passat sürübsünüz mü? Yoxsa elə kimdənsə eşitmə, qulaqdan dolma bilgilərlə Passat haqqında fikir yazırsınız? Əgər həqiqətən Passat sürübsünüzsə, nə vaxtsa Passatınız olubsa, fikrinizi yazın. Sürməyibsə, sadəcə yazın, sürməmişəm. Yoxsa həmin oğlum da var idi, belə oldu. Dayı oğlum da var idi, belə oldu. Real sürənlərin fikirləri mənim üçün maraqlıdır. Passatımız servis modeldir. Birinci onu mən sizə qeyd edeyim. 2012-ci ildir. 1.8 benzin mühərrikdir. Tün yaşıl rəngdə də çox maraqlı bir rəngi var. Tün yaşıl rəngdə 2012-nin 1.8 motor TCI. TCI-dir, DSC-7. DSC-7. Salonda baxırıq, salonda olunca səliqəlidir, amma bu oturacaqlar mənə sevirəm. Passat CC-lərdə də bundan var idi. Ortası var belə metnə. Amma bu Passat CC deyil, yəni sadə Passatdır. Bildiyimiz sadə Passat modelidir. Passat özü də yəni Audi A6 ilə mən bildiyim qədər eyni bazadır. Audi A6 ilə Skoda Superb nədir onlar? Bu Octavian hansı onlar? Yəni bir çox modellərlə eyni bazadadır. Yəni Türkiyədə mən olanda çox sürmüşəm Passat modelləri. Yəni Türkiyədə sevilən bir avtomobildir. Azərbaycanda bilən alır, indi nə bilim, ola. Yəni qiymət də münasibdir öz aramızda. Yəni bu qiymətə, bu komplektasiyada maşın tapmaq çətindir. 17.500 manata deyilir. 17.500 manata təklif olunur. Real alıcıya razılaşma da olacaq dostlar. Avtomobil Sumqayıtda yerləşir. Şəxsi maşındır. Yəni maşın sahibi alverçi deyil. Şəxsi öz istismarı üçün istifadə etdiyi bir avtomobildir. Avtomobillə yalnız deyil, kapotu rənglənib. Kapotun da rənglənməsi səbəbi odur ki, deyil, evdə pişiklərimiz vardı. Kapotu cızıq-cızıq ediblər. Mən də deyir, rənglənmişəm. Dostlar, mənə maraqlı şəhərlərdə qeyd edin. Bax, pişiyiniz, avtomobilinizin kapotunu cızsa, o pişiyə nə edərsiniz? Pişiyi A variantı ağaca dırmaşdırarsınız. B variantı heç eləməzsiniz, sığallayarsınız. Fikiriniz mənə maraqlıdır, yazarsınız şəhərlərdə. Əlaqə nömrəsi deyirəm, yazın 055 834 3405. Qardaş, kapot açıqdır. Birdən eski külə qaldıram. 055 834 3405. Zənglərinizi, mesajlarınızı gözləyirik. Pulunuzu çatmasa hissəli ödənişlə də bu avtomobili əldə etmək mümkün. Tək şəxsiyyət vəsiqəsi ilə istənilən rayon qeydiyyatına. Zənglərinizi gözləyirəm. Ay da, nə deyim. Ay, ürəyim partlayır, qardaş. Ucuz maşını tapmışam. Təsəvvür edək ki, hər yerdə bu maşında 28 min falandır. Ucuz qiymətə tapmışam. Mən adam 25 min sumata deyir. Prosta bu adını tələffüz eləyə bilmirəm. Qardaş, bu nətər oxunur? Qadan alam, nətər oxunur ki, mən videoya giriş eləyim. Bax, şey adını demirəm. Adını siz şərhlərdə yazarsınız ki, bu necə oxunur? Bilmirəm. Elə bir formada yazılıb ki, Equinox-du qorxuram da qardaş deməyə. Bilirəm ki, kommentariyada mənə topa tutacaqsınız. Toyota Prius-a, Prius deyirəm deyə, day, nələr yazırsınız, nələr. Ona görə qorxuram, ona görə adını demirəm. Elə birbaşa Chevrolet deyib başlayırıq söhbətə. Girişirik. Chevrolet avtomobil 2020-ci ildir. Bir dənə maşın uzaqdan bir saniyə baxın. Bax, düşünün ki, bu maşın sizindir. Həqiqətən də görüntü olaraq super bir görüntüsü var. Həm bəylərimiz, həm xanımlarımız, yaşlı nəsil, cavan nəsil, fərqi yoxdur. İş adamı, nə bilim, iş adamı olmayan, papa mama şotundan fırlanan, fərqi yoxdur. Hər adamı sürə biləcək bir maşındır. Çünki maşında vid var. Yəni, elə bir dizayn verirlər ki, hər kəsə xitab edir. Bundan əlavə olaraq da avtomobil 2020-ci ildir. 2020-ci ildir. Deməli, baxırıq avtomobilə, Cuzi zədə ilə Azərbaycana gəlib. Bu
gördüğünüz avtomobil düz renklenen yerler var. Ama ümumi olarak öyle bir maşın sahibi qeyd edir ki, ciddi bir zədəsi yoxdur. Mən açıq baxmamışam VIN koduna. İnşallah siz baxarsınız. Bu arada bir dənə də zəng gəlir. Amma cavablamayacağım. Çünki getdim bir dənə bagajına baxaq. Arxa biri belədir. Arxa görüntüsü belədir. Bagaj avtomatik deyil, amma belə baxırsan özü qaldırır. Yəni elektron deyil, belə bir bagajı var. Gördünüz? Aha, bağlayaq. Diğer tərəfdən baxırıq arxa oturacaqlara. Yəni mən sizə bunu çəkib göstərəndə bir anlıq bu avtomobildə özünüzü təsəvvür eləyin. Bax, belə bir maşın alıb sürərsinizmi? Necədir ümumiyyətlə? Zəng zəngin dalıncadır. Bəli, bəli. Bu gün inşallah maşın indi tozludur bir dəqiqə hal-hazırda. Yəni dün axşam sürürdüm, bu dəniz qırağında biraz qumcad var üstündə, təmizlətməmişəm də inşallah indi işdəyəm. İşdən gələndən sonra inşallah, yəni bax, axşam tərəfi inşallah 5-6 arası inşallah işləyəcəm. Yəni dünə bir gəhdə idi, elə maşın üst başı batıb. Təmizlətə İnşallah, indi mən sizə şey eləyərəm, xəbər eləyərəm, görüşərik, heç bir problem yoxdur inşallah. Sizdən WhatsApp-a xahiş edirəm, mən yazın, mən sizə konum göndərim, problem yoxdur, görüşərik inşallah. Oldu. Müştərilər öldürürlər. Başlayaq, başladı. Ön salonuna baxaraq, həmişə maşın olanda, ümumiyyətlə dostlar, özümüzü bir anda avtomobilin salonunda təsəvvür edək. Yəni, bu maşın salonunda yol gedirsiniz, yəni, bu maşın sizin ürəyinizə yatırmır. Çox da bibiyə, xallayəndən, nə bilir, mənə uşaqdan olasın. İstədiyiniz maşınlar istəyir, qardaş, valla. Öyle bir tipi dünyadır. Azlar bir gün gəlmiş, bir gün gedəcək. İstədiyiniz maşını alın, sürün. Bu maşını 1.5 motordur, bir daha gedirəm. Sizə 25-300 manata verir. Sərfəli formada hissə-hissə aylıq ödənişlə mümkündür. Bütün bu məsələlərlə bağlı bizim qaynar xəttimizdə 055-834-34-05 bir daha gedirəm. 055-834-34-05 nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Həmin avtomobillərin alqısı, satqısı, kreditləşməsi bizdədir. İnsə keçək növbəti başlayalım. Diskləri 07, faraları BMW, güzgüləri Mercedes. Belə deyərlər, hər bir detalı bir maşından. Amma özü isə Daewoo Gentra. Daewoo Gentra'nı sürənlər bilir ləzzətini, nə barədə ləzzətini? Manevrlı maşındır 1, salonu genişdir 2, bagajı ondan da genişdir 3. Həqiqətən çox böyük bagaj var bu avtomobillərdə. Rahatçılığı öz yerində ləzzətli bir maşındır. Yəni, həm cavan sayağı, həm hər bir işə yarayır. Taksiyə də yarayır, firmada işləyənə, ailəvi məqsədlərə hər bir işə yarayan bir avtomobildir ki, Daewoo Gentra bir də yaxşı bəzək götürür. Bax, bir maşına ki, bu arada salonu dostlar, avtomat karabka Gentra'nın salonunda deyin bilərsiniz. Özü mexanikadır, amma salonu avtomat karabkanı. Yəni, bunlarda oturacağın parçasında fərq olur rəngində. Mexanikalarda qum rəngində olur. Bu isə avtomat karabkanındır. Bax, hər bir maşının bəzəyini götürür. Misal üçün, S-stoplar qoyublar. Bu gördüyünüz Daewoo Gentra'mıza S-stoplar üzərində logonu vəbşə yığışdırıblar buradan. Lorinser sözünü yazıblar. Mercedes'in Lorinser Tuning Atölyesinin emblemini vurublar. Və üzərində 07'lərdə gördüyümüz lider disklərdir. Görürsünüz. Hətta bığları belə üstündədir. Bax, bığlarını. Bax, qop burada o bığı. Bığını dağıtdım. Baxırıq, maşında S güzgülər. Ümumilikdə avtomobil sahibi qeyd edir ki, 7000 manata qədər maşına pul bıraq. İndi siz şərhlərdə yazarsınız. Bax, siz maşınınıza 7000 pul xərcləyərsiniz aksesuar məsələsində. Avtomobil isə alıcılara 15000 manata təklif olunur. F faralardır, lupalı faralar, BMW-lərdə gördüyümüz. Yəni, bu maşın konkret olaraq bəzək götürür. Yəni, normaldan artıq bəzək götürür və dəbdən düşməyən bir modeldir və onda qeyd edim ki, mən bildiyim qədər bu düz Özbəkistan Zivorqasıdır, Özbəkistanda yığılmadı. GM Uzdayev zavodunda yığılıb, amma hal-hazırda mənim bunların yeni modelləri Chevrolet Lacetta adı ilə də Neftçalıda istehsal olunduğunu bilirəm, amma yığıldığını daha doğrusu, istehsal doğru çıxmaz, yığıldığını düşünürəm.
İndi o dəqiq şərhləri izləyicilərimiz qeyd edirlər, yığılır, yığılır. Nəysə, bunu 15.000 manata təklif edirlər. Əgər pulunuz çatmasa hissəli ödəniş də mümkündür. Alıcılarımız 24 saat aktiv qaynar xəttimizlə əlaqə saxlaya bilərlər. 055-834-34-05. Bir daha qeyd edirəm, 055-834-34-05. Telefon nömrəmiz 24 saat aktivdir. Maşında 12 kolonka 240 min idi də yürüş. Nə qədər idi? 294 min yürüşü var. Belə, hər bir şey dedim, qaldı sizin bəyənməyiniz. O gün hansı izləyicim idi, yadımdan çıxdı, mənə dedi Elvin bəy, kəsət tapamıram. Burası arxada biz nə qədər kəsət var, 3, 4, 5. Elə bir sərhəd açılıb yenə başlıq belə gətirib, dolu bir kəsətlə bazar. Amma bugün mən kəsət, bəlkə də çəkərəm bazarın axırına qədər, bilmirəm də, amma indi bir dənə burada Pajero-muz var. İndi Pajero-nu çəkəcəm, amma izləyicilərimiz şərhlərdə qeyd eləsin ki, Prado, Toyota Prado yoxsa Mitsubishi Pajero fikirləriniz mənim üçün maraqlıdır. Yəni siz alsanız, bax yan-yana dursa Toyota Prado eyni qiymətə, bir də Mitsubishi Pajero. Siz hansını seçərsiniz? Bu avtomobilimiz 2009-cu ildir. Avtomobil sahibi qeyd edir ki, boyasız zavod, yəni maşın rənglənməyib. Avtomobil sahibidir. Təbii ki, siz alanda yoxlanacaqsınız. Yoxlatmaq lazımdır, baxmaq lazımdır. Deyir, maşının yəni bir ağır qəzası falan olmayıb. Maşın deyir, orijinal yürüşündədir. 168 min salonda baxırıq. Salon olduqca həqiqətən səli gəldi. Yəni salonda xüsusi nəsə görə bilmirik. Klimat kontrol, avtomat qarovka, razdatka sistemi, Android monitoru, multirolu və s. və ilaxırı. Və Rockford-u yenə qeyd edirəm ki, avtomobil Rockford, Rockford deyirlər. Bə ondan 3.5 benzin motordur, biabrazlı motordur. 3.5 benzin V motor, V abrazlı. Salonuna baxırıq. Avtomobil sahibi iş adamıdır, yəni alverçi deyil, iş adamıdır. Öz şəxsi avtomobilidir. Ümumi maşın səli gəldi, maşallah olsun. Bagajına da baxaq. Dostlar, belə rekord deyil, bagajda belə rekordda şey olmalıdır. Hə, bir daha göstərim sizə, akustik sistemi. Yəni bir çox Pajero-larda bu olmur, bu akustik sistemi olmur, onu da mən sizə qeyd edeyim. Lüku var, maşın lüku var, ümumi olaraq səliqəli vəziyyətdədir. Maşının dostlar qiyməti 27 min AZN təşkil edir. Maşının qiyməti 27 min AZN təşkil edir. Barter mümkündür, kredit mümkündür, leasing mümkündür. Bütün bu məsələlərlə bağlı 055-834-34-05 nömrəsini əlaqə saxlaya bilərsiniz. Bir daha qeyd edirəm, 055-834-34-05, axırı 05-dir. Bizim bir tanış adam var, deyir ki, Elvin bəy, deyir, bazarda deyir, çəklişdə deyir, reyting olsun, deyir, nə bilim, deyir, şov göstərmək lazımdır, nə eləmək lazımdır, şiddi eləmək lazımdır. Deyir, qardaş, ehtiyac yoxdur, valla billah. Yəni, normal video çəkməli, normal veriş hazırlamaq lazımdır ki, insanlar izləsinlər. Az izləsin, təmiz izləsin. Bizə şərt deyil, orada 1 milyon, 2 milyon, 3 milyon baxış olsun. Az olsun, təmiz olsun. Şəxsən mənim izləyicilərimə böyük hörmətim var. Yəni, sayı çox olmağı da mənim üçün yəni önəmli deyil. Yəni, məni anlayan, məni başa düşən, məni sevən izləyicilərim olsun, mənə bəhs edir. Siz də şərhlərdə yazın dostlar, növbət çəkilişdə hansı maşınları istəyirsiniz. Biz isə keçək növbət avtomobilə. Dəyərli YouTube izləyicilərimiz, Bakı bazarına gələk də, Mercedes çəkmədən getmək də olmaz. Çünki izləyici 100% bilirəm ki, şərhlərə yazacaq ki, bəs bu qədər Koreya çəkdin, Amerikadan gələn çəkdin, Mercedes niyə çəkmədin? Çəkək də qardaş, bu da sizə Mercedes W211 Cruze, yəni el arasında panorama Mercedes deyirlər, E-Class. Gör bir maşının nə qədər adı var, E-Class deyirlər, Yeşka deyirlər, 211 Cruze deyirlər, panorama deyirlər. Yəni bir maşının bir 4-5 dənə adı var. Bəs siz bax bu modelə nə deyirsiniz? Şərhlərdə qeyd eləyin. Bu mu Cruze 211 Cruze mı deyirsiniz? Panorama mı deyirsiniz? E-Class mı deyirsiniz? Nə deyirsiniz? Mənim üçün maraqlıdır. Şərhlərinizi yazın. Avtomobilimiz Avangarddır. Avangard salonu parça dəridir. Yəni qışda bir yerlərimiz donmur, yayda da yanmır. Yanları dəridir, ortası parça. İçində də sona bülbüllər oxuyur hal-hazırda. Düzü siz eşitməsəniz də, bəlkə də eşitirsiniz bilmirəm. Aşağı xodundan oxuyur sona bülbüllər. Bəh! Yəni bu maşında da başqa
mahnı uygun gelmezdi. Öyle tam uygun gelir sona bilbirler. Arka oturacaklarına bakırız, salonu oldukça seri geldi. Yani iline göre hakikaten de çok maşın. Qulluqlu maşındır. Yani qulluqları olunub, adi kapının üzüklərinə kadar bakıram ki, yani çok seri geldi. Yani şahsen ben sürsəyim bu maşını, inanmıram bu kadar təmiz qalardı. Açıq öz adıma danışım. Bakırıq, CDI motordur, 2.2 dizeldir. CDI motor 2.2 dizeldir. Avtomobil sahibi qeyd edir ki, üzerindeki yürüyüşü 354 min kilometrdədir, orijinal yürüyüşdür. 354 min orijinal yürüyüşdədir. Heç bir halda çekilmeyip, yani bir de bakalım Mercedes'in efsanevi salonuna. Bu arada lüku var ama maşının, yani panorama panorama değil, düzdü panorama tam boydan boya taban tam şey olmasa da ama böyle ortada şişe lüku mevcuttu. Avtomobilin kıymeti 22.500 değildir. Düzdü bulan tam pazar değerini bilmirəm, bizi size şehirlerde qeyd edelim ki neçə olur bulan kıymeti. 22.500'e deyilir, real alıcıya razılaşma var. Avtomobil Bakı şehrinde yerleşir. Maraqlı olan şəxslər 055, yazın dostlar, 055-834-34-05. Bir daha qeyd edirəm, 055-834-34-05 nömrəsi ilə 24 saat WhatsApp zəng mərkəzində əlaqə saxlaya bilərdim. Avtomobilimiz ayda bazarda ümumiyyətlə salamat maşın bu dəqiqə tapmaq, yürüyüşü aşağı maşın tapmaq çətindir. Amma inanın, bak, ayağım bacı qırılır, bak, gəzməkdən bak. Ayağım qırılsa da, hər nə qədər yorulsam da sizin için yürüyüşü aşağı olan bir Hyundai Sonata tapmışam dostlar. Limited Edition avtomobil 2015 modeldir. Tek pasportda isə 2014-cü il qeyd olunub. 2 Sport Limited Edition modelidir, ama en güzeli rengidir ki, həm bəylər, həm xanımlar, həm yaşlılar, həm cavanlar, hər yaşda, hər cisdən insanın alıb sürə biləcəyi bir avtomobildir ki, avtomobil bu tərəfdə zədə ilə gəlib, yəni ağır bir qəzası olmayıb, deyil, bu tərəfdə bir dənə zədəsi olub, onunla gəlib Azərbaycana. Pullu full, yəni panorama damından tut, o kəpənəklər deyilir, rollu olur, belə çıx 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 skorsları keçirirsən, ondan tut, hər bir şey avtomobildə var. İndi salonda keçəcək. Salonda keçəcək. Maşın 89 min kilometrdədir. Mil deyil, ha, kilometrdə. Milə vursam vəbşi az olar. Avtomobil sahibi də özə tanınmış, məşhur bir bloggerdir. Maşınca kameraları görürsünüz. Təbii ki, bunlar çıxarılacaq. Bir səyyat blogger bir insandır. Yəni alverçi deyil. Öz şəxsi maşınıdır, gündəlik sürdüyü. Maşında qulluqları, hər bir şey olmur. Yəni maşında arxa oturacaq isidicisi, ön oturacağın həm isidicisi, həm soyuducusu. Ürəyiniz nə istəsə bu maşında var. Elektron ruşnoy, kör zona, sonra canım sizə desin, distronik deyirlər. Yolda, xəttdə, nəzarət sistemi, dükanda kəpənəklər var, hansı ki o skor keçirmək üçün istifadə olunur. Monitoru və s. və ilaxır. Yəni funksiyalar o qədər çoxdur ki, Allah qadam sayanda funksiyalarınca yorulur. Yaddaşlı oturacaqlar, iki yaddaşlı oturacaqlar mövcuddur. Alıcılarımız istəsələr, yəni real istəsələr, VIN kodunu da göndərmək olar. WhatsApp-ımıza yazarlar, VIN kodunu göndərərik. O problem deyil, o düzələn bir məsələdir. Ümumi olaraq bir dənə maşına uzaqdan baxın, sonra sizə bir təkrar salonunu göstərəcəm. Bir anlıq özünüzü bu avtomobilin salonunda təsəvvür eləyin ki, əyləşibsiniz, gedirsiniz. Bax, gəldiniz belə, gəldiniz, qapını açdınız belə, açdınız. Gəl, gəl. Oturursunuz, salonuna əyləşirsiniz, otur, bak, gəldiniz, tık tık tık, keçdiniz içəri qardaş, oturdum bak belə, bu yoldan, bu şiddən yolu görürsən, bu hissədən, ama belə, bir arada sağa boylanırsan, güzgəyə, bir sola boylanırsan, bak, sürücü gözündən deyirəm, adama ləzzət edirdi, həqiqətən, dizayn, həqiqətən, möhtəşəm bir dizaynı var. Qiyməti, dostlar, əsas məsələ qiymət deyirəm, hazır olun. 27 min az deyilir, amma deyilir. Yəni çəkinməyən zəng vurur, real alıcıyla danışıq olacaq. 27 min az deyilir. Və 30% hissəsini versəniz, sərfəli şərtindən aylıq da eləmiyorlar. Yəni aylıq hissəsə də eləmək mümkündür. Bütün bunlar üçün bizim qaynaq xəttimiz aktivdir. 055-834-34-05. Bir daha qeyd edirəm, 055-834-34-05. Zənglərinizi, mesajlarınızı gözləyirik. Hər növ avtomobillərin alqısı, satqısı, aylıq ödənişlə qrafiklər açılması bizdədir dostlar. Buyurun, əlaqə saxlayın.
2-2 CDI 211 kuzda çektikten sonra ikinci çektiğimiz avtomobil 2.7'siydi. Metalik renk çekti. İndi ise 2.7'sini top çekti. Çünkü 2.2'lerde 4 silindiriydi. Bunda neçe silindirdi? 5 silindirdi. Bak be sanataya bak sanataya. Bir daha onu çek. Bir daha onu çek. Yok çekmeye kardeş. Panorama çekti. Şimdi ben çektirim çektirim. Niye fikrimizi yayındırırsan kardeş? Koy bu kara panoramamızı çekerdi. Koy. Olmadı ki bu. 2.7 dizel. 2.7. Maşında lük var. Lük var. Salonu seli geldi. Yani salonda 4 şişe kaldıranı, Android monitoru ve birçok funksiyonları var. Birçok funksiyonları var. Avtomobil 2003. ildi çöl tarafından. Yok. Çölden 2008'de esne kalsın. Yani Texpasport'ta 2003. ildi ama çöl tarafından restyling oldu. Yani ütü burun 2008'e yığılıb. Ümumi olarak avtomobili göstersin bizim değerli operator videografımız. Vaxt operator deyirlər, indi videograf deyirlər deyirlər. Ümumi olarak maşına bakırıq. İlkin deyir ki, deyir, gül kimi deyir, mən sənət adamıydım, videograf idim, gəldim deyir, Elvin bəyə qoşuldum, oldum alverici. Deyirəm, bəyən mən alvericiyəm ki. Baxaq salonuna bir daha. Avtomobili 16.800 AZN deyilir. Amma real alıcı ilə yanında razılaşma var. Yəni, gələcək siz danışacaq, ortaq məxrəcə gələcək. Yəni, çəkin mənə zəng vurmağa. Bizim niyyətimiz satmaqdır, sizin də niyyətiniz almaq. Ona görə ortaq məxrəcə gəlməyə imkan var, danışıq yeri var. Maraqlananlar üçün əlaqə nömrəsi deyirəm 055-834-34-05. Bir daha qeyd edirəm 055-834-34-05. Buyurun, əlaqə saxlayın. Mart ayında olan bir bazar çəkilişimizin də sonuna gəldik, çatdıq dostlar. Gördüyünüz kimi bir çox maşın sahibləri kör peşman qayıdır. Ya kör peşman olmalıdan bilmirik. Elə adam var ki, bazar gününü elə xoş keçirmək üçün gəlir. Bəlkə də heç peşman deyil, vaxtını keçirib qayıdır. Elə adam da var ki, həqiqətən də pul lazımdır, sata bilməyib qayıdır. Bu Sorrentoda bütün yolu bağlıydı. Kadrın gözəlliyinə bax, podiuma baxın. Ortalama hər bazar, belə deyim də, bir 4000-5000 maşın gəlir bazara. Gördüyünüz gibi. Sizin fikrinizcə dostlar, ben indiki zamanda hansı avtomobillərə tələbat var? İnsanlarımız daha çox hansı avtomobillər alırlar, hansı avtomobillərə maraq göstərirlər? Öz fikirlərinizi şərhlərdə qeyd edirsiniz. Bir də növbəti həftə sizin üçün hansı maşınları çəkək, fikirlərinizi şərhlərə yazın. Təşəkkür edirəm.